Başladı oyun. Qocalar komandası və Legion komandasının oyunu. Uğurlar hər iki komandaya sezonun ilk maçıdır bugün. 4 oyun keçiriləcək. Komandada ligada 10 komanda var. Hər iki komanda istirahət edəcək bir həftə. Yeni isimlər var bugün komandamızda. Daha doğrusu ligamızda. Nimbus komandası və Ultimate komandası liganı tərk elədi. Düzdür, oyuncuları qalıb, dağılıb hərəsi bir kluba. Ancaq çox təəssüf, çünki çox gözəl kollektivlər idi. Görək bugünkü oyunda necə olacaq? Bugünkü oyun hansı komanda qələbə qazanacaq? Qapıcı Qocalar komandasının yeni simasıdır. Yeni qapıcısı Elşənin zədəli olması Qocalar komandasında qapıcı məsələsini biraz çətinləşdirmişdi. Ancaq Zahid, Aqil və daha bir isim var bugün Qocalar komandasında. 3 qapıcı olacaq. Görünür Legion komandasında isə hələ ki vəziyyət eynidir. Çox az oyuncu gəlib. Gedənlər isə demək olar 0-a bərabərdir. Ancaq var gedənlər və gələnlər. Xaliq Alladır. Finalın MVP-si idi. Uzaqdan 2 möhtəşəm qolları var idi. Samir ötürmək də biləcəm, yox. Ariz blokladılar. Nizami blokladı. Bax, elə təzə yeni isimlərdən biri Nizamidir. Zərbə. Oy. Söhrabdan qüvvətli zərbə gəldi. Ancaq qeyriyə qandı. İlqar. Samir. Samir. Söhrab. Ne eləyəcək? Söhrab. Nizami qapının üstündən meydanı top tərk eləyir. Qapıdan zərbə alacaq. Ariz. Xaliq. Söhrab topu vurdu, çıxartdı. Vüqarəmdə top geridən oynatacaq komandanı, ancaq Xaliqin ayağına dəydi və öz səhvini demək olar ki düzəltmiş, ancaq Samir topa çata bilmədi. Söhrab. Oy. Bu qələm dayandırdı onu. İlkin Fenerbahçe formasını geyinib. Hüseyin ötürmə. Nizami ayağından bırakır topu. Alt olacaq. Qocalar komandası altdan topu oyuna daxil eləyir. Xaliq. İlqar. Samir yenə ortadan topu götürür. Komandanı irəli çəkir. Bugün Ramazanın yoxluğunda Samir bütün yükü öz içində götürüb ortada. Həm qol vura bilər, həm komandada oyunu qura bilər. 30 qaldı çempionatda Samir. Bu oyunun hakimi isə Ataş Avto Servis komandasının müdafiəçisi Elbrusdur. Bugün Elbrus müdafiəyə yox, oyuna hakimlik eləyəcək. İlkin götürür qapıcı topu. Vüqarəmi. Samir. Vüqarəmi. Uzun ötürmə də edə bilər orada, yoxsa Samirlə də oynaya bilər. Yox, İlqar, Vüqarəmi pressing var idi orada və Vüqarəmi topu Zöhraba vuraraq çıxardır. Yoxsa ikincidən zərbədir o. İkincidir.
Yağış da başladı. Görək yağış hansı komandaya düşəcək. Hansı komanda üçün düşərli olacaq. Zöhrabın zərbəsi Vüqar yenə də uzaqlaşdırdı topu. Vüqar Zöhrabı əməlli başlı bağlayıb. Cəbi Gerel oynayır, yağış şiddətlənir. Oyun da şiddətlənsə yaxşı olar. Aris Xaliq yox. Bugün sanki Xaliq öz oyununda deyil, günündə deyil. Zöhrabın zərbəsi və gol. Cəzalandırdı Zöhrab Qozalar komandasının futbolçularını. Elman Əmir komandasını motivasiya edir. Görək Qozalar komandası Vüqar Əmini də motivasiya edəcək öz oyuncularını. Cəbi Aris aldı orada topu. Çox möhtəşəm oynayır. Ağır oyuncudur. Cüssəsi hesabına topu da aldı. Baxmayaraq ki, Cəbinin cüssəsi də çox güclüdür. Ancaq maksimum istifadə elədi orada gücündən Aris. Oy. Xaliq uzaqlaşdırır. Nizami götürdü. Yox. Zərbə qeyri-rəqdir. Namizəd ehtiyatdadır bugün. Hüseynin ötürməsi. Oy. Az qalsın hesab 2-0 alırdı. İlqar. Aris, İlqar. Uzaqlaşdırdılar. Oy. Namizəd girməlidir oyuna. Namizəd baxmır. İlkin. Uzun ötürmə Vüqar Əmiyə. Oy. Aris bir tər saxlayır. Yox, saxlaya bilmir. Zöhrab. Hüseyin. Cəbinin zərbəsi blok. Sizdə düzdür qardaş. Oyunda danışma, oyundan sonra. Samir saxlayır. Balayev götürür topu. İlkin. Oy, Vüqar Əmi. Oy.
1-1. Vüqarani aldı topu kapitan. Özü vurdu. Komandanın yeni üzvü Aqil oyuna daxil olur. Vüqarənin nəvəsinə, ancaq hələ ki namizəd oyuna girmir. Hüseyin, Aris, Xaliq, Hüseyin uzaqlaşdırır, Aris, ay. Balayev at atdı topu. Aris, qapıcı Balayev. Hüseyin, neynəcək bu qarma qarşılıqda qapıcı götürür. Söhrab, əla pas idi. Super pas idi. Samirdədir top. Aris. Xaliq. Ay. Top oturmadı ayağına. Söhrab qeyri-dəqiq zərbə. Və Samir hesabı 2-1 olur. Qozaların xeyrinə. Oy, təhlükəli zərbə idi. Son çempion görək nə edəcək bu gün? Kubokun sahibləri son liqanın ən güclüsü Qocalar komandası. Söhrab, oy. Çox təhlükəli bir zərbə. Sirkələdi Qocaların qapısını. Bu Qocaları ayılmalıdır ki, çox diqqətli olmalıdırlar Söhraba qarşı. Xaliqə imkan vermirlər. Qapıcı İlkin götürdü topu. Aqil geriyə çəkir. İlkin. İlkin, Ariz. Alt legionun Zöhrab, Balayev, Nizami, qapıcı İlkin. Söhrab, Söhrab, Nizami, 2-2. Hesab bərabərdir.
Legion komandası hesabı bərabərləşdirir. Samirin əvəzinə oyuna namizəd daxil olur. Aqilin də əvəzinə Vüqar əmi. Xaliq. İlqar. Vüqar əmi, Xaliq. Arus. Qüvvətli zərbə, yəni o uzaqdan o iti zərbələrindən biri idi. Dəqiq alınmadı sadəcə. Aris. Namizəd, əl. İbadət də oyundadır. Xaliq, Arisi ötürmə, oy, qapısı yetirdi. Top ayağına oturmadı Arisin. Söhrab, keçir namizədir. Ötürmə İlkinə, İlkin. Seyid. İlkin uzaqlaşdır İbadət. Atladı top. Xaliq, Aris. Namizəd. Xaliq. Uzun ötürmə. Balayev. Tutur topu. Söhrab. Xaliq. Görək nə olacaq bu oyunun sonluğu çox güclüdür. Legion komandası futbolçuları. Hüseyin. Zərbə qeyri-dəqiq. İbadət. Əlinə dəymişdi orada İbadətin. İlkin, Balayev, Hüseyin, Söhrab. Söhrab alladır. 3-2. Oy. Çox fantastik oynayır bütün Söhrab. Qocalar müdafiəsinin başını avlatdı orada əməlli başdı. Əslində tutmaq olardı orada. Çox məsuliyyətsiz davrandı orada qocalar futbolçuları. Aris. Xaliq. Oy.
Bayram, ötürmə geriyə Hüseynə. Balayev. Aris, çatacaq mı yox, çatmadı. Halik, Zöhrab alır topu, Zöhrab, oy oy oy, ilkin çıxartdı. Qozalar müdafiəsi hələ ki zəif performans göstərir. Zərbə, oy oy oy. Qeyri dəqiq alındı zərbə. Yaxşı zərbə idi, ancaq qeyri dəqiq idi. Hər boşluqdan istifadə ederiz Zöhrab. Halik. Pressing edirlər. Vüqarəmi İbadət saxladı, zərbə indirdi sonra. İbadət Aris, oy oy oy. Hüseyn çıxartdı başı ilə. Balayev. İlkin. Və Hüseyn. Oy oy oy. Çox təhlükəli gəlirlər. Qozalar komandası buna necə cavab verəcək görək. Aris. Necə? 3-2. Legiondur. Ha? Çempionat mı? Südədir. Orada. Bayram. Zöhrab. İlkin. Vurur, çıxardır topu. Hüseyin. Bayram. Aris. Bayram. Zərbə Aris blokladı. Arisin zərbəsi, qapısı. İbadət. Oh! Necə vura bilmədi Namizəd onu? Rəşad. Birincisi isə başa çatır. 3-2 hesabı ilə Legion komandasının üstünlüyü ilə.